Mən xahiş edirəm, mən səhv etmirəmsə, bu əziz axsaqqalımız bəyin babasıdır. Elədir mi? Və bu qardaşımız, bir qardaşımız da bəyimizin atasıdır. Allah gör, nə qədər böyük bir xoşbəxtçilikdir. Bu xoşbəxtçiliyi bu ailədən həmişə nəsib elə əsirgəm oca yaradan, inşallah. Baba, oğul, nəvə toyun, öz oğul toyun görür. İnşallah nəticə toyu görəsiz. Mənim Maliş qardaşım, icazə versən çox yox. Bir 4-5-ci dəqiqəlik bir muğamla, sonra bilmirəm, səsim işləyər işləməz, səsimin işləyən vaxtı, qızışan vaxtı və cəmaatın, bu gözəl insanların çox olan vaxtı. Bir 5-ci dəqiqəlik muğam ifa edəcəm bu babamızın dilindən və bu babamızın dilindən bütün babaların, ataların dilindən. Hacı əzizimiz, əlbəttə ki, başda olmaqla Müzəffər ağamız. Bütün babaların, ataların dilindən, bütün övladlara oxuyacam bu muğamı. Ayaz qardaşım, siz seyigah verəcək, siz seyigahla. Bütün balalar, oğullar, xahiş edirəm, hər biriniz diqqətlə izləyin və dinləyin bu sözləri. Hər dəfə ifa edəndə məni biraz boğulmaq tutur, amma boğulmayacam, burada oxuyacam onu. Görün atalar, görün atalar, babalar övladlarına nələr deyirlər. Övladların nə qədər istəyirlər, ilahi. Hə, Nofer, can. Qəlbimin oduyla isittim sizi. Qəlbimin oduyla isittim sizi. Hər yerdə başıma tac etdim sizi. Ay bala, əzab əziyyətlə böyüttüm sizi. Qəlbimdə gör neçə ağrıyacım var, balalarım, oğlum, qızım, mənim sizə hər zaman ehtiyacım var. Ürəyim ağrılı, gözüm dağlıdır, könlüm kiriyəndə qəlbim ağladı. Mənim xoşbəxtliyim, mənim xoşbəxtliyim sizə bağlıdır. Nə olsun şöhrətdən, başda tacım var. Oğlum, qızım, balalarım, mənim sizə hər zaman ehtiyacım var, ehtiyacım var. Daş dəmir deyiləm, mən də bir canam. Daş dəmir deyiləm, mən də bir canam. Qoymayın həsrətdən qovrulam yanam. Ay bala, mənim də vaxt olub, mənim də vaxt olub sızlayan anam. Qardaş deyə deyə yanan bacım var, mənim indi sizə ehtiyacım var. Sizi bu ərsəyə mən gətirmişəm. Aman, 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 aman. Sizi bu ərsəyə mən gətirmişəm. Arzu, arzu istəyimə tən gətirmişəm. Qartal təydim deyimdə dən gətirmişəm. İndi qocalmışam, nə tərlanım, nə turacım var. Balalarım, oğlum, qızım, mənim sizə indi ehtiyacım var. Xahiş edirəm, bəyimizi alqışlayaq. Maşallah, dayanım sağ verimizdə xəbərim yoxdur. Allah qorusun. Siz mənə Tanrıdan pay balalarım. Siz mənə Tanrıdan pay balalarım. Səsmə hay balalar, qadanız bəlanız mənə gəlsin, ay balalar. Dərdiniz mənə gəlsin, ay balalar. Sizsiz nə dərmanım, nə əlacım var.
Mənim sizə hər zaman ehtiyacım var. Hər bir evlada şərən şöhrəti ilə şan atadır. Başa taş gəl bəfərə təxt-i Süleyman atadır. Hörməti saxlamanı daima aləmdə yanın, çünki dünyaya səni bəxş edən insan atadır. Bütün evladı bəşər dostun ola hər yerdə, ay tazə bəy, yenə dar gündə sənin dərdi və dərman atadır. Şah dayonsan yenə yox, şah dayonsan yenə yox, zərrə qədər fərqi onun. Damcı sənsən onu bil, dəhri dəyim atadır. Bakıra öz yer vardır atanın evladın, nə qədər artsa da evlad yenə sultan atadır. Əzəl əldən bir Allahın adıyla, ay hacı sonrası da 12 mamadıyla. Əzəl söz sizin, siz axsaqqallarındır, eylədiniz təbrik, tazə bəyimizin bu toy günü olsun mübarək. Bugün bu məclisdə iki gül açmış, biri bəydir, biri onun yarıdır. Zəhmət çəkmiş neçə bahar, neçə qış, atanın, ananın xoş nübarıdır. Oxuya qoynayaq, damaq şan olsun. Gəlin balamız da xoşbəxt olsun, bəy də sağ olsun. Məsəl var deyərlər, hər zaman üzü ağ olsun, bülbülün kəmənə xoş güzarıdır. Dayanıb bəy başda bənzər tərlana, maşallah. Oğlan bizə tacdır, biz də yoxlana. Ürəyində nə arzın var, ay tazə bəy, ilahidən keçsin dövrana. Kimin oğlu, kimin qızı varıdır, bizim bərdəmiz, bəcrəvanımız, hacarımız, toylar diyarıdır. Əzinə boyuna, qaməti və heyran olma, ay tazə bəy, boyuna. O gün olsun bir gözəl oğul balayla, amma yox valla, hər ikisi gözəldir. Qız oğul balayla bizləri sevindir, biz də gələk onun hər xoş gününə, sonra toyuna. Məkkənin yolunda fikdirdim günbəz, oxudum dərsimi dedilər bilməz. Gəlin hamımız ilahidən arzu eyləyək, bu gözəl bəyi saxlasın fənahında. O göydəki gözə görünməz, əzin amalsınlar bütün bax bu gözəl qonaqlar. Dostlar, qohumlar, sağ olsunlar, var olsunlar. Ürəyimdən keçdi vallahi İlyas müəllim. Arzu eyləyirəm tazə bəy, bu gözəl bəy, yaxşı gözəl qonaqları ilə, qohumları ilə, babayı ilə, yatayı ilə qol qaldırıb oynasınlar. Qolumdan adımsan, vüqarımsan ayata, canımsan, gözümsən, şöhrətimsən ayata. Qolumdan adımsan, vüqarımsan ayata, canımsan, gözümsən, şöhrətimsən Qədir ata. Maşallah. Mən səni özümə yarxada yaxsanmışam, zəhmətilə boya başa çatmışam. Mən səni özümə yarxada yaxsanmışam, həyatda sənlığı səndən almışam, həyatda kişiliyi səndən almışam. Qolumdan adımsan, yuqarımsan ayata, canımsan, gözümsən, şöhrətimsən ayata. Qolumdan adımsan, yuqarımsan ayata, canımsan, gözümsən, şöhrətimsən ayata. Xoşbəxt olsun bəyimiz. Gözün aydın Qədir ata, ayı mübarək oğlunu. Gözün aydın ay gözəl baba, ayı mübarək nə bölür. Zimistanı bahar oldu, zimistanı bahar oldu.
toyumuz toy, oğul toyumuz toy, diyeyim mübarek olsun taze beyimizin toyu. Oğul toyumuz toy, oğul toyumuz toy, diyeyim mübarek olsun. Çok mübarek olsun. Allah hoşbəxt eləsin. İnşallah cəmi subaylara nəsib olsun. Barba, sağ olun, sağ olun, sağ olun. Buyur, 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 əlim, buyur, buyur, sən Allah. Tərriyəm, sağ olun. Baba, gözlərin ağrı, başlayın. Çox sağ ol, Allah səni var eləsin, Yıldın Obadan əksik eləməsin, çox sağ ol. İlkin müəllim. Hay canım. Canım bir bala. Bilirsən, mən bu, oturan bu Hacarlı cəmaatı, dediyin Bəcavan cəmaatı, bütövlükdə, yəni bu, burada əyləşən insanların şəxsində, hamın ürəyindən sənə bir təşəkkür, bir minnətdarlıq eləmək istəyir keçdi. Mən istərdim, hər kim çatır burada əyləşən insanların, ürəklə deyirəm, hamısının əvəzindən hər kim çatır. Təşəkkür edirəm. Kim ürəyindən nə fikirləşir, fikirləşsin, bunlar hamısı mənim doğmalarımdır. Kəndimdir, elimdir, obamdır, cəmatımdır. Onların hamısının adından sizə təşəkkür edirəm. Niyə? Səsi Allah verib, bunu heç, bu minnətdarlığını sən Allahın eləməlisən. Amma ürəklə toyda hərəkət eləmək, özünü saxlaya bilmədin də, bütün o öz qapında olan qədər bir dəmdəsgah yaratdın o bir neçə dəqiqə ərzində. Mən hamının adından sənə təşəkkür, minnətdarlıq edirəm. Təşəkkür edirəm. Sağ ol, toyumuzu daha da rövləkləndirdin bu hissədə, daha da belə şövqə gətirdin, çox sağ olun. Hamınız var olun, əski olmayın. Sən doğma qardaşsan, əziz qardaşsan və bu toylarımızın hamısında da doğmalıq əzizlik edirsən. Çox sağ ol, var ol. Mən təşəkkür eləmək istədim hamımızın adından. Mən də deyirəm elə hamınıza canım qurban. Çox sağ olun, var olun. Təşəkkür edirəm. Qurbanın, qoyunuz mübarək olsun. Qurbanın o dağlardakı qoyunların, malların olsun. Sağ olun, var olasın. Təşəkkür edirəm hər birinizə. Çox sağ olun. Malik qardaşım, buyur əzizim. Çox sağ ol. Təşəkkür edirik. İlkin müəllim.